Sülh danışıqların gedişi təbii ki burada imperativ tələblər ortaya çıxarır. İndi o məsələlərə toxunalım. Amma əgər Paşinyan və onun komandası sadəcə bunu ritorika naminə demirsə, gerçəkdən də belə bir niyyətləri varsa, ki əgər gerçəkdən belə bir niyyətləri varsa, onların həm parlament çoxluğu var, həm də cəmiyyətin əksər hissəsi onları müdafiə edir. Dəstəkləyir, bəli. Dəstəkləyir, yəni referendumdan da bunu keçirdə bilərlər. Məsələ bundan ibarətdir ki, əgər Ermənistan Respublikası həqiqətən də həm Azərbaycan Respublikası ilə, həm də Türkiyə Cumhuriyyəti ilə münasibətləri normallaşdırmaq istəyirsə, mütləq və mütləq konstitusiyasını dəyişməlidir. İndi onlar yeni konstitusiya qəbul edəcəklər, özləri bilərlər, onların artıq daxil siyasi. Adını nəcür qoyurlar qoşuna, bəli. Burada əsas məsələ nədir? Əsas məsələ Ermənistan Respublikasının həm müstəqillik aktındır, həm də konstitusiyasında ərazi iddialarıdır. Yani. Əgər o ərazi iddiaları, o konstitusiyadan müvafiq maddələr, müddəalar götürülməsə, Ermənistan müxalifəti istənilən sülh müqaviləsini götürəcək konstitusiya məhkəməsini və konstitusiya məhkəməsi də onu konstitusiyaya zidd hesab eləyəcək və bu... Konstitusiya istinad edib, bəli. Nə ratifikasiyadan keçməsi mümkündür, bilmirəm, onların qanunvericiliyi ilə bu sülh müqaviləsi yalnız parlamentdə ratifikasiya olunacaq, yoxsa ümumiyyətlə onlar referenduma çıxardacaqlar bu məsələni. Amma istənilən halda İndiki konstitusiya ilə onlar o sülh müqaviləsini imzalaya bilməzdir. Çünki ziddiyyət təşkil edəcək. Yəni, bu artıq gerçək, həqiqi sülh istəyi varsa, burada bir imperativ tələb ortaya çıxır ki, həm Türkiyə Cumhuriyyəti ilə, həm də Azərbaycan ilə gerçək sülh istənirsə, bu konstitusiyanın müvafiq maddələri götürülməlidir. Bəli. İkinci bir məsələ. İkinci bir məsələ həm də təbii ki, bir-birinə bağlıdır. Ümumiyyətlə, Paşinyanın və onun komandasının, hələ ondan öncə də terpetrasiyandan gəlir bu baxış, ümumiyyətlə, Ermənistan dövlətçiliyinin konseptual əsasını dəyişmək istəyir. Xatırlayırsınızsə, Paşinyan belə bir açıqlama vermişdi ki, adamda elə təsəvvür yaranır ki, Ermənistan Respublikası dövləti Qarabağ məsələsinin həlli üçün yaradılıb. Yəni, sanki dövlətçilik, burada erməni dövlətçiliyi ikinci plandadır. Onun konsepsiyası özünə məxsus şəkildə demək istəyirəm. Yəni, bu mənim fikirlərim deyil, Paşinyan fikirlərdir ki, bizim üçün əsas olan Ermənistanın müstəqilliyi, suverenliyi, ərazi bütövlüyü, sərhəd toxunulmazlıq olmalıdır. Yəni, onlar... Baxış fərqi, bəli. Bəli, 180 dərəcə baxış fərqi var, yəni o perspektivdən baxanda. Ona görə də belə çıxır ki, Paşinyan hökuməti erməni dövlətinin rəsmi siyasətini konseptual olaraq dəyişmək istəyir. Yəni, bu siyasətin əsasına erməni dövlətçiliyini, Ermənistanın milli maraqlarını, üç növbədə də həyatı maraqlarını, müstəqillik, suverenlik və ərazi bütövlüyünü qoymaq istəyir. Çünki, əgər belə yanaşma olmasa, erməni dövlətçiliyin baş tutması mümkün deyil. Çünki erməni dövlətçiliyin baş tutması üçün Ermənistanın, Rusiyanın və digər dövlətlərin asılından qurtarması üçün onların Azərbaycan və Türkiyə ilə sülhə ehtiyacı var. Çünki bu sülh olandan sonra bu türk qorxusu ortadan qalxır. Türk qorxusu ortadan qalxanda xarici qüvvələrin Ermənistanda iştirakına ehtiyac ortadan qalxır. Bu asıllıq ortadan qalxır. Yəni, Ermənistanın əgər Respublikasını gerçəkdən də Azərbaycanla, Türkiyə Cumhuriyyəti ilə normal münasibətləri qurulacaqsa, normal qarşılıqlı, faydalı, bərabərlik əsasında, suverenlik əsasında bu münasibətlə qurulacaqsa, onda onun xarici qoşunlara ehtiyacı da qalmayacaq. Və bu baxımdan həm də belə izah edir ki, Ermənistanın təhlükəsizliyinin əsasında legitimlik durmalıdır. Legitimlik dedikdə də bu yaxınlarda Ədliyyə Nazirliyinin hesabat yığıncağında, çıxışında bu fikri işlədibdir və Ədliyyə Nazirliyinə xüsusi göstəriş veribdir. Yəqin ki, onlar da konstitusiyanın, yeni konstitusiya işlənəcəksə, yəqin ki, Ədliyyə Nazirliyi hazırlayacaq. Orada üstən sürəqəm, hətta hansısa bir şura da yaradılıb, xüsusi bir şura da yaradılıb, bununla bağlı. Bəli, təbii ki, burada parlamentin müvafiq komissiyaları iştirak eləyəcək, Ədliyyə Nazirliyi iştirak eləyəcək. Müxtəlif strukturlar var. Hətta parlament komissiyası deyil, nəsə bir ki, onların bir açıqlama da verib ki, biz hələ o məqama gəlib çatmamışıq konkret, amma üzr istəyirəm. Hazırlıq işlərinə başlayıblar. Yəni, konseptual olaraq dövlət siyasətini dəyişmək niyyətindədir və burada legitimliyi əsas qoyur. Legitimliyi də əsaslandırır beynəlxalq hüququ ilə, Ermənistanın müstəqilliyi, suverenliyi, ərazi bütövlüyü ilə onun
həm də qonşular tərəfindən tanınmasını. Yəni qonşular, məsələn, Azərbaycanla Türkiyə ilə əgər qarşılıqlı müqavilələr olacaqsa, iki tərəfli olaraq bu dövlətlər bir-birinə müstəqil yaradıb dövlət suverenliyini tanıyacaqsa və gələcəkdə də belə bir iddiaların olmayacağı barədə öhdəlik götürəcəklərsə, bu artıq Ermənistanın təhlükəsinin əsasına oturacaq. Yəni Ermənistanın təhlükəsinin əsası beynəlxalq hüquqa, yəni beynəlxalq sazişlərə dayanır. Təkcə burada BMT-nin nizamnaməsi, deyək Ermənistanın üzv olduğu digər regional təşkilatların əsasnama nizamnamələri deyil, həm də iki tərəfli. Hardan ki Ermənistan belə hesab edirdi, hardan ki təhlükə qaynaqlanır. İndi ola belə hesab edirlər ki təhlükə Azərbaycandan və Türkiyədən. Bu münasibətlər də normallaşandan sonra artıq Ermənistan təhlükəsizliyi legitim əsasa oturacaqdır. O baxımdan konseptual olaraq ən azı retorik səviyyədə Paşinyanın açıqlamaları, yeni konstitusiyanın qəbulu ilə bağlı olan açıqlamaları mənə yəni, pozitiv qiymətləndirmə olar. Həm pozitivdir, həm də məntiqi görünür.